Realda Siz Kaspiyum Agro 2021 sərgisi sabah Bakı Ekspo mərkəzində fəaliyyətə başlayacaq. Hazırda sərgi ilə bağlı mətbuat konfransı keçirilir. Yeni nailiyyətlərin göstərilməsi üçün çox qısa bir şəkildə istəyərdim, qeyd edim bizim statistik məlumatlarımızı. Bu barədə həm Edward, həm də çox yuman ki, Fərd müəllim də öz rəqəmlərini səsləndirəcək. Amma qürur verici anlamdan ibarətdir ki, 2 ildir sərgi keçirilmir Azərbaycanda. Kaspiyan Agro sərgisi ilk sərgidir ki, bu pandemiya dövründə start götürübdür. Uğurlu olacaq. 12.752 kvadrat metr sahə icarəyə verilibdir. 27 ölkədən 248 şirkət iştirak edir. Çox qürur verici andır ki, xaricdən gələn şirkətlərimizin sayı da azalmayıbdır önceki illərə nisbətən. Kənd Təsərrüfatı Nazirliyi olaraq iki qurumumuz ilə orada iştirak edirik sərgi dövründə. Agroservis və Agro Xidmətlər Agentliyi. Hər kəsi dəvət edirəm sərgi dövründə bütün stendlərlə tanış olmağa baxmayaraq, xüsusən də bizim Kənd Təsərrüfatı Nazirliyinin stendinə diqqət yetirsinlər. Yeni ideyalarımız çoxdur və həmin ideyaları orada biz bütün sərgi iştirakçılarına çalışacaq, görsədək. Əslində, mən istəyirdim sadalayım Agroservisdə və Agro Xidmətlər Agentliyində nə yeni göstərəcəyimiz deməli, ideyalar var. Sonra müzakirə dövründə böyle başa düşdüm ki, bunu bir böyle sir kimi saplayaq və hər kəsi dəvət edək. Yeni texnologiyaların nümayişi hər zaman çox maraqlıdır. Çox sağ olun, təşəkkür edirəm, Fərd müəllim. İnşallah sabah açılışımızdır. Böyük məmnuniyyətlə hər kəsi dəvət edirik. Çox sağ olun.